108-ci testlə davam edirik. Biz ə, burada Nazə görürük və Nazə duayı dərslə bilirik ki, deməli bizim birinci cümləmiz inkar olub ki, cavab Nazə ilə verilib. Ona görə təsdiqləri çıxırıq. Did inkar didn't-la düzələcək B variantı. 159-da Nazə təsdiqləri çıxırıq. Did inkarı didn't-la düzələcəyi C variantı. 160-da bura təsdiqdirsə təbii ki bura inkar olmalıdır. Did inkarı didn't B variantı. 161-ci testə baxırıq. Ə, deməli Antu ilə işləmir, voz keçmiş, is will uzlaşmır, tərcümə etməlik. Baxmayaraq pilot ön pistdələnmişdi. O nə baş verdiyini izah edə bildi. A variantı. 162-ci testə baxırıq. Yenə tu ilə işlənmir, voz keçmiş, ə, will are uzlaşmır, tərcümə etməlik. Ə, yolda ağır nəqliyyat olduğuna baxmayaraq biz vaxtında çata bildik. D variantı. 163-cü testə baxırıq. Deməli, hadn't inkarı özü ilə düzəlmir. Biz burada don't gördük və biz bilirik ki, don't bura inkarsa bura mütləq təsdiq olmalıdı və have to modal felinin yalnız inkarı don'tla düzələcək A variantı. 164-cü testə baxırıq. Deməli, haven't to'su yoxdur, inkar üzü ilə düzəlmir. Haven't yanlışdır. Don't have to'su yoxdur. A və D variantı arasında qaldıq desə tərcümə etməliyik. Biz mü mü mümkün qədər çox işləməliyik, yəni vaxt itirməməliyik, A variantı. 165-ci testə baxırıq. Deməli, to can't to ilə işləmir. İnkar əz ilə düzəlmir. Won'tun bisi yoxdur, A variantı. 166-cı testə baxırıq. Ümumiyyətlə tərcümə tələb edən bir testdir. Reinforce cəngərlik deməkdir. Yəni cəngəliyə qarşı diqqətsiz münasibət dünya ekologiyasına zərər yəni edə bilər. Yaxşı olar ki, hər kəs ə, yəni onun ə, yəni qorunmasına, yəni müdafiəsində iştirak etsin, qorusun yəni onu variantımız olacaq C variantı. 167-ci testə baxırıq. Ə, deməli biz hər iki tərəfdə to görürük. O zaman biz kənə çıxırıq, su ilə işləmir. Bir cümlədə yəni haven't-in inkarı özü ilə düzəlməz. Nova. Biz burada inkar görürük. İkinci şərtdə isə inkarları çıxırıq, çünki bir cümlədə iki inkar olmaz. D variantı. 168 baxaq burda. Deməli, kulçu ilə işləmir, villin BC yoxdur. 1 2 5 olacaq A variantı. 169-cu testə baxırıq. Deməli, biz burdan toya görə kənti çıxırıq. Knitting tu ilə işləmir, kən tu ilə işləmir, wontun BC yoxdur. B variantı. 170-ci testə baxırıq. Tu kulçu işlənmir, yəni kuldun tu ilə işləmir, yanlışdır çıxırıq. Ə, digər variantlarımız arasında qaldıq desə eyni burda özünəvəl inkarisi təsdiqlərlə də çıxırıq d variantı. 171-ci testə baxırıq. Ə, deməli baxaq burda inkar üzlə düzəlmir, sual üzlə düzəlmir. Tərcümə etməlik digər variantlarım. Why do you have to meet him at the airport? Səninlə aeroportda niyə görüşürdün? Yəni niyə görüşməli oldun? I have to guide him. Mən ona bələdçilik etməliyəm. He is a stranger here. O buradadır. Yəni b variantı. Digər variantlarımızı qoysaq tərcümə ilə uyğun gəlməyəcək. 172-ci testə baxırıq. Naizə, təbii ki, biz birinci tərəfdə inkar götürməliyik. Did inkarı özlə düzəlir. Didn't e variantı. 173-cü Naizə, təsdiqləri çıxırıq. Did inkarı özlə düzəlir. Didn't b variantı. 174-cü cəssə baxırıq. Tag question. Əgər bura təsdiqdirsə, bura mütləq inkar olmalıdır. Do, inkarı don't, C variantı. 175-ci cəssə baxırıq. Tag question. Bura təsdiqdirsə, bura inkar olmalıdır. Deməli do, inkarı don't, C variantı. 176 Deməli baxaq biz burada hansı variantı çıxarırıq? İnkar əz ilə düzəlmir, tu ilə işlənmir, tu ilə işlənmir. C D variantına qaldıqdısa biz artıq tərcümə etməliyik. He knew he was wrong. O bilir ki, yanlışdır və o anlaşılmamazlığa görə üzr istəməldi. D variantı. 177 tu ilə işlənmir. Tu ilə işlənmir. Voz keçmiş dont, yəni indiki uzlaşmır. Təsdiq inkar arasında qalmışıq, tərcümə edirik. Bu yalnız mənim günahımdır, yəni mən zərar üçün ödəniş ödəməliyəm, B variantı. 178-ci testə baxırıq. 6 çıxırıq çünki tusu yoxdur. İndi ya təsdiq ya inkar olmalıdır. 1 2 e, deməli 4 olacaq D variantı çünki tək işlənin 3 inkar variantımız yoxdur. Tərcümə edirik. Biz adət öz adət və ə, vərdişlərimizi qorumalıyıq və hətta gərək qoruyaq. D variantı. 179-cu testə baxırıq. Deməli tu yoxdur. İnkarcılı düzəlmir. 2 3 5 C variantı. 180-ci testə baxırıq. Deməli baxıxsa və düzün evvel təbii ki inkar istəməz, inkarları çıxırıq. Digər variantlar arasında qaldıqda isə biz tərcümə etməliyik. Deməli, yəni altında tulsu yoxdur, C variantda yanlışdır, tərcümə edək. Sən sakitlik içərisində, yəni əziyyət çəkməməlsən. Gərək yaxşı olar ki, öz yəni hisslərini kiminləsə bölüşəsən. A variantı 181. Deməli hansı variantı çıxırıq? Altında tulsu yoxdur. Ə, digər variantlarda isə biz ə, tərcümə etməliyik. Ə, deməli you ə, can't lose your hope sən, yəni öz və ya həmçinin must inkar verək, öz ümidini itirməməlisən. Ə, sən yəni nəticəni inkişaf etdirmək üçün gərək yaxşı ola ki, cəhd edəsən. D variantı tərcümə etməli idik təbii ki. 182-ci testə baxırıq. Ə, deməli burada nəyə çıxır? Have not inkar özü ilə düzəlmir. Out-un tusu yoxdur. Digər variantları tərcümə etməliyik. Tim ə, Yəni baxaq should turn çəkə jacket with you ə, və və ya da altındakı inkarları qoysaq tərcümədəc sən belə havada, yəni belə dəyişkən havada, ə, yəni inkar qoysaq düz gəlməz. Yaxşı olar ki, yəni jacketini özünlə götürəsən. Çünki ola bilər ki, səyahət bir neçə yəni saat çəksin. Ona görə də C variantı. Yəni biz iki inkarı qoysaq, ə, yəni tərcümə ilə uyğun gəlməyəcək. 183-cü testə baxırıq. Ə, deməli, baxaq hansı variantımıza çıxırıq. Burda tu var, yəni can't needn't tu ilə işlənmir. Eee, digər variantlarımızda isə biz ancaq yəni tərcümə etməliyik. E, you shouldn't cross the road now. Sən indi e, yollu yaxşı olar ki, keçməyəsən, çünki there is so much traffic, çox yəni çox nəqliyyat var. Biraz gözləməlisən, e variantı. 184-cü desə baxırıq. N özünən əvvəl inkar istəyir. Təbii ki, biz testi çıxarıq. İnkar üzü ilə düzəlmir. Tusu yoxdur. B variantı. 185. Tu yoxdur. İnkar, e, yəni tusu yoxdur. Tu yoxdur. Yoxdu, i̇nkar üzü ilə düzəlmir. B variantı. 186. E, deməli tu yoxdur, tu yoxdur, tu yoxdur. İnkar üzü ilə düzəlmir. A variantı. 187. Tu yoxdur, tu yoxdur, tu yoxdur. İnkar üzü ilə düzəlmir. D variantı. 188-ci testə baxırıq. Tu yoxdur, tu yoxdur. Tusu yoxdur. İnkar üzü ilə düzəlmir. C variantı. 189-cu testə baxırıq. Samsung. Yəni biz bir-iki sam və onun törəməsi təbii ki, təsdiq cümlədə işlənir. İnkar cümlələri çıxırıq. Altında tosu yoxdur, D variantı. Yenə də Samsung təsdiq cümlədə işlənir. İnkarları çıxırıq. Altında tosu yoxdur, A variantı. 191-ci testə baxırıq. Deməli baxaq. To. Ona görə biz masta çıxırıq. Tu ilə işlənmir. Haven't inkarı özü ilə düzəlmir. Will in be sı yoxdur. Altında tosu yoxdur, A variantı. 192-ci testə baxırıq. Deməli ya inkar olmalıdı 1 üç və ya təsdiq olmalıdı 2 4 5. Baxaq. Restricted is very narrow küçə çox dardı. Ona görə yaxşı olar ki siz maşını burada saxlamamansınız və ya da saxlayaq, yaxşı olar ki saxlamayasınız. İnkar götürəcib B variantı. 193. Deməli baxaq biz burada hansı variantı çıxa bilərik? Deməli haven't inkarı özü ilə düzəlmir. Hardly inkarı ikinci bir inkarə ehtiyac yoxdur deməli o zaman biz artıq didn't da to ilə də işlənməz. D variantda çıxırıq. Olacaq variantımız B variantı. 194-cü sualda baxırıq. Eyni budur özünəvəl. Yəni inkar istəyir, təsdiqi çıxırıq. Digər varianta baxaq. Will be bulun tosu yoxdur. Yəni C və D variantda don't didn't have un tosu yoxdur. B variantı. 195. Does təsdik, bura inkar olmalıdır və deməli baxaq. Does-un da inkarı doesn't. Inkar, doesn't e variantı. 196 tu ə, deməli baxaq biz burada masın tu ilə işləmir yanlışdır. İnkarı özü ilə düzəlmir. BC -si yoxdur, BC -si yoxdur, C variantı. Ə, deməli 197-ci testə baxırıq. Hardil özünnəvəl, yəni inkar istəməz, inkar gəlməyibdi. Baxaq. Ə, hansı variantımızı çıxa bilərik? Vols keçmiş have must need und indiki zamanda modallarda çıxırıq tərcümə etməlik. They had uh, to rest a little. Onlar biraz dincəlməlidə. Because it was so frosty that, çünki elə şaxtawdı ki, onlar, yəni gedə bilmədi, gedə bilmirdi yer variantı. 198. Deməli nə varsa biz couldu çıxırıq. Was varsa kəni çıxırıq, D variantı. 199-cu testə baxırıq. İnkar özü ilə düzəlmir. To yoxdur. İki təsdiq, bir inkar, inkarı götürəcəyi tərcümədək. E, evdə, yəni lift var, ona görə də ehtiyac yoxdur ki, siz, yəni pilləkənlə gedəsiniz. C variantı. 200-cü təsə baxırıq. E, deməli, last year keçmiş. Deməli, biz kənülləri çıxırıq e, və baxırıq, patın bir tərəfi təsdiq, bir tərəfi inkar olmalıdır. İki təsdiq və ya da iki inkar yanaşı işləməz. D variantı. Keçən il mən fransız dilində danışa bilmirdim, amma indi danışa bilirəm. D variantı. 201 deməli baxaq hansı variantımıza çıxa bilərik. Deməli won't be able'ın tosu yoxdur. Altun tosu yoxdur. Altun tosu yoxdur. İki variant arasında qalmışıq. Tərcümə etməlik. Mən qorxuram ki, Nick qonaqlığa gələ bilmir. Onun anası çünki onun anası dedi ki, o yəni işlə bağlı dərhal elzamiyətə getməlidir. B variantı. 202 Yenə baxaq biz burada nəyə çıxa bilərik? Won't be able'ın, yəni tosu yoxdur. Didn't have'ın tosu yoxdur. Hasn't inkar əzilə düzəlmir. Will haven'ın tosu yoxdur. E variantı. 203 yenə baxaq. Deməli, biz heç bir tərəfdə toq görmürük. Will haven'ın tosu yoxdur. Out tosu yoxdur. Doesn't have'ın tosu yoxdur. Doesn't have'ın tosu yoxdur. B variantı. 204-cü testə baxırıq. Deməli, hansı variantımıza çıxaq? Vocabulary-nin tərcüməsi yoxdur və tərcümə etməliyik. Valideynlər yaxşı olar ki, öz uşaqları üçün böyük hərflikli kitab alsınlar, çünki uşaqlar ancaq onu, yəni daha yaxşı oxuya bilirlər. Ona görə də olacaq variantımız C variantı. 205. Novadin karda ikinci bir inkarə ehtiyac yoxdur. Vebat burasını inkar veribsə, buranı mütləq təsdiq verməlidir. Yəni ikinci sətirdəki inkarları da çıxırıq, olacaq variantımız E variantı. Tərcümə də deyə bilərik, yəni heç kəs onun yoxluğunu izah edə bilmədi, yalnız polis ancaq polis onun haqqında hər bir şeyi tapa bildi e variantı. 206-cı testə baxırıq. E, deməli, vocabulary-nin tutusu yoxdur, tu yoxdur, tu yoxdur. E, burada isə yenə də tu yoxdur, e variantı. 207-ci testə baxırıq. N e, özünən əvvəl inkar istəyir. Təsdiqləri biz çıxırıq, digər variantımıza baxaq deməli biz hansı variant arasında qalmışıq? Tərcümə etməliyik. Deməli, burada baxaq tərcümə olunacaq variantımız C variantı. I can't stay here any longer. Mən burada çox qala bilmərəm. Mən, yəni tərk, yəni buranı tərk etməliyəm. Olacaq C variantı. 208-ci testə baxırıq. No varsa ikinci bir inkarə ehtiyac yoxdur outunda tosu yoxdur. C variantı. 209-cu testə baxırıq. Yes dedi keçmiş. Kəndindiki uzlaşmır. Və burada biz tu görürük. Coulomb da tu istəmir. Və digər variantlar arasında qaldıqda isə biz yəni tərcümə etməliyik. Baxaq testimizdə dünənlərik bu hekayəni, yəni bitirə bilmədi. Yəni o asanlıqla bir gün ərzində belə qalın bir kitabı bitirə bilməzdi. Olacaq variantımız D variantı. 200 Deməli biz baxırıq burada variable-in tools yoxdur. Shunt be able-in tools yoxdur. Onların da inkarı özü ilə düzəlmir. A variantı. 211-ci testə baxırıq. Deməli biz bura nəyə çıxacağıq? Deməli runt able-in tosu yoxdur, inkar üzü ilə düzəlmir. E, digər variantlara qaldıqda isə biz təbəki batım tərəfdəsi, bir tərəfin tərəf inkar olduğuna görə, e, təbəki iki inkar, iki inkar yanaşı işləməz, bir təsdiq, bir inkar olmalıdır C variantı. Yenidə tərcümə edək. You may swim, sən üzə bilərsən, amma suda uzun müddət qalmamalsan C variantı. 212-ci testə baxırıq. E, deməli biz burada to görürük. Must, needn't to ilə işlənmir. E, digər variantlarımız arasında qaldıqda isəm Ə, yəni tərcümə etməlik. Bəlkə voz burada keçmiş zaman olduğuna görə həzni də çıxırıq. T variantı yəni tərcümə ehtiyac qalmadı. 213-cü testə baxırıq. Deməli baxaq biz burada. Deməli hər iki tərəfdə biz to görmürük. Won baxaq burada hansı var idi? Haven't inkarı özü ilə düzəlmir, yanlışdır. Won'un bisi yoxdur. Digər variantlarımıza qaldıq desə biz artıq tərcümə etməliyik. Sən indi, yəni gedə bilərsən, amma burada yəni uzun müddət, yəni arzuladığın qədər qala, qalmamalsan, yəni qala bilmərsən, olacaq variantımız C variantı. 214-cü testə baxırıq. Ümid edirəm biz burada tu gördüyümüzə görə təbii ki e, baxaq variantımıza. E, deməli ikinci tərəfdə isə tu yoxdur, altın tusu yoxdur çıxırıq. E, digər variantlarımızda arasında qaldıq desə təqviki tərcümə etməliyik. E, deməli bil e, heç vaxtı e, deməli baxaq burada belə ciddi qərarı menecerə, yəni məsləhətləşməmiş verə bilməz. E, yaxşı olar ki o, o yəni menecer ilə yəni məsləhətləşsin. Belə variantımız olacaq B variantı. 215-ci testə baxırıq. E, deməli baxaq burada tu var, twist demir, twist demir, twist demir. 2 4 5 olacaq variantımız A variantı. 216-cı testə baxırıq. Deməli biz burada e, yəni variantla ancaq çıxa bilərik hansı variantı həddin tənkarı ilə düzəlmir. Digər variantlarımızdaysa biz təbii ki, tərcümə etməliyik, tərcümə edək. Diana New Yorkdan qaydanda o öz vizasını, yəni artıra bildi. Ona görə də ehtiyac yoxdur ki, o yəni etməməli idi ikinci bir hani yəni, viza üçün müraciət etməməli idi. Olacaq C variantı. 217-ci təsə baxırıq. İnkar üzü ilə düzəlmir tuylə işlənmir. Deməli biz iki təsdiq birin kərarı arasında qalan inkar götürəcək tərcümə edək. Sofiyanın qarajı, deməli, qarajının avtomatik qapısı var. Ona görə də sən, yəni maşından düşüb onu özün açmamalısan. Olacaq variantımız D variantı. Bu qədər, diqqətiniz üçün sağ olun.